eyniniz şərli olsun. Amin. Gülər xanım ərə gitsin. Amin. Amin deməyəndə gördüm. Amin. Amin paliyyəram burada. Sən. Mən Rafaela Fadiyyəcəm. Kanalımı izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə yeni ildə yolqa necə qurulub və daha sonra isə Çağızdan gül düzəldirəm. Onu sizlər üçün paylaşmağa çalışacağım. Məni izləyən, kanalımı izləyən, dəstək olan, bəyənən, yorum yazan hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalı olana demək istəyirəm ki, əgər siz mənə dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Başlanğıcında mənə dua edildi. Kimin nə duası varsa, həm özü üçün, həm də mənim üçün mənə edən duanı yorum qismində mütləqə yaza bilər. Mən də o dualara baxaram. İnşallah ki, bütün dualar bir gün qəbul olar. Gözləyirəm sizdən yorumlardan. İnşallah.
Thank you.